Assalamu alaikum. Necəsən mənim qardaşım? Kefin alınacaqdır. İşin gücün. Niyə itib axtarmırsan? Olur da. Olur da. Nömrə verdi mənə. Şey, mənə bax. Dünə səni yığacaqdım elə mən. Prosto nömrəyi tapa bilmədim sənin. Əsəvərdən də yığdım, soruşum demədi sənin nömrəvi. Nömrəvi demə sən yığım. Ya da sən mənim nömrəmi götür, mənlə əlaqə saxladırsan. Ay, necə darıxmışdım, əsas. Maşallah, necə var elə də qalmışsan. Heç dəyişinməm sənə. 256 93 93 yazın, hə, sor. Abi, mənə bax, neynirsən, necə, işləri necədir? Yaxşı. İşləyib eləyirsən, hə? Ay, gəl sən bir maç eləyim, hə? Kurban olalım. Mütləq. Hooo, salam aleykum, salam aleykum. Necəsən, mənim qardaşım? Kefin alın necədir? Neynirsən, vəziyyətin zadın? Tanımadın, ne sən? Ramin. Ramin? Nə tez yaddan çıxdı qədər? Tofiq dayının çayxanası. Tofiq dayının çayxanası. Hə, Elman Gülün müəlləsi də. Yox, adın neysən? Əziz. Su doktor da yetdi, əziz deyilsən sən. Hə. Ödə, su da. Nömrəmi götür, mənlə əlaqə saxladasan. Sən nəyəsən, yada gəlmə. Haa, ayıb olar ki. Bir də mənim oyna şəklimi çək də, xahiş edirəm. WhatsApp-da atdan mənə də. Yox, tələsirəm, gedirəm, şey eləyərəm. WhatsApp-da atdan mənə. Zəng eləyərsən də mənə. Yaxşı, davay, Brodka, davay. Ooo, salam aleykum, necəsən? Kefin alınacaq da abi, işin gücün. Salamatçılıqdır, işləyib eləyirsən. Min şükür, min şükür. Məzləsin zadı necədir? Allah razı olsun. SFG-dən xəbər ətər yoxdur? Yox, hələ danışmamışam. Danışmamışam SFG-dən. Şeylə, mükayənlə necə? O maşallah necə var elə də qalınır ki, bəç eləmədə səni. Mənim qardaşım sən, ürəyim sən. Arada zəng zad elə də, bir əlaqə saxla da. Nömrəni dəyişmişəm, nömrə. Hə, heç bir şey ki, görüşərik də, dedim, müqayət ol. Şey, qaqa, bir söz, adın neydi sənin? İlmir, İlmir. İlmir sənin adın. O, sən, şey, Vidadin qardaşı deyilsən, hə? Mən Rəşadın qardaşıyam. Rəşadın qardaşı, Rəşad kimdir? Rəşadın qardaşı. Ay, yox, mən onda səhv salmışam, nə abi? Mən də salmışam. Nicat da adım. Hə? Mən salmışam, Nicat da. Nicat da mı da? Yəni, bəlkə ola bilə səhv salmışam. Yəni, sən mən səhv tanımışsan, yəni, necəsə? Hə, mən səhv tanıdım, sən də səhv salmışsan. Ooo, necəsən? Nə var, nə yox, kefin alın necədir? İşin gücün, işləyib eləyirsən. Niyə? Çıxdın işdən. Hə, yaxşı, doktor. Elman. Mən kiməm yəni? Hə? Mən kiməm yəni? Elman tanımadı, o sən? Bir daha adı gəlir. Adın nədir? Adın nədir sən? Adın nədir? Sənin adın nədir? Adın nədir? Elvin mi adı? Elvindir. Tanımadın məni. Heç bir sən tanımadın. Davay, görüşərik. Sağ ol, dedi. Ay, maşallah, necə var elə də qalmasan, ha? Elə bir uşaqlıqda necə edin, sən də elə qalmasan. Heç dəyişilməm sana. Gəl, burası əvvəl maç edin. Qadın alaram səni. Ha, bir arada bir zəng elə, bir yoxa çıxmışsan. Bir zəng elə, bir axtar, bir... Otura bir çay içək, bir söhbətdə şey, dəftdə şey. Yaxşı, nömrəm var da səndə. Hə, sor, zəng eləyəsin. Görüşərik, görüşərik. Şey, mənə bax, adət. Adın nə idi? Emir. Emir, mənim də adım Ramindir. Amma mən tanımadım, məsələn. Mən tanımadım. Mən nömrəm nətər var səndə? Fayət eləmədim.